Bir daha. Hoş geldiniz. İyi akşamınız hayır olsun. Ben de değerli misafirlerimizi ve ekran karşısında oturan tamaşaçılarımızı selamlarım. Bu günler okuyacağım Muğam ise bu esraz Muğamazı. Uğurlar dileriz ya. Buyurun sahneye. Geldi güye güzareye ömründe yanaşam olmadı ya. Yüz tükayan gördü yanında yancanı aram olmadı ya. Açtı bir gül, açtı bir gül. Fevan ile güleyen keşti gül dövrün yene gül bülbüle ram olmadı. Bu ne zeya bir mülkidir neden bir mülçedir gül dövrü keçti kimseye. Burada bir meymezlisin bir neşe bir zam olmadı ya. Thank you.
keçdi dövran bir lətafət xələti nəfsus olay Geyməyə bu xələti qabir gülən dam olmadı Gez gəli Gez gəliyib gül baxsaya Bilmən nə üçün tez köşdü oyun Görmədi hörmət mənim tək Yoxsa İslam olmalı Söz bilənlər ey Füzuli Söz bilənlər ey Füzuli Qədri qiymətdən düşəyir O səbəbdən kimsədən bir şöhrətin alınmalı Yar, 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 amanım Yar, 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 amanım Yar, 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 amanım Aman, aman Bir də Vurmadın ömrümü başa yüreğim Sen onun eşkiyle məhəbbət ilə Vurmadın ömrümü başa yüreğim Sevgi hələ benim nişan alanda Dəydimi o xanım başa yüreğim Sevgi hələ benim nişan alanda Ruhum bir adam Fırtınam
Teşekkür ederek Şahmar Hacı vifasını təqdim etdi. İlk olarak biz Əlbəbə müəllim sizi eşitmək istəyirik. Şahmar, çok sağ ol. Çok sağ ol. Musiqi elmi böyük xalqimizin şən səsidir. Musiqi elmi geniş dağların ən zirvəsidir. Musiqi elmi sənət aləminin incəsidir. Musiqi elmi dəniz, sahil onun qətrəsidir. Gerçi tar olmasa hər tərdə də əsrar olmaz. Sən elə oxudun ki, sahib öldürür özünü. Doğrudan elə gözəl çaldı. Bir dənə, bu boy dənə defektin olmadı. Nə Nişib Fəraz oxudun əvvəl-əvvəl düppədüz, Bayaq Çıraq oxudun düppədüz, ayağını düz Əbilçəf oxudun düppədüz. Bax, gəldim Bayaq Sıvahan, Bayaq Sıvahan da bir az aman aman bir az uzadmaq lazımdır. Və salam. Bir dənə budur. Ha, bax, və salam. Ha. Odur ki, çox sağ ol, sənə 10 düşür. Təşəkkür edirik. Ağxan müəllim, buyurun. 10 balla qiymətləndirdi Ağxan müəllim Şahmarın ifasını. Səkinə xanım, buyurun. 10 balla qiymətləndirdi Səkinə xanım da. Ramiz müəllim, buyurun. Şahmar, sənin ifa elədiyin o təsnif o qədər gözəldir ki,
Allah ömrünü uzun eləsin. Əlbaba müəllim yaradıb bunu. Hətta bunun özündə muğam oxumasam belə heç ehtiyac olmayacaq. O qədər gözəldir. Amma oxudum, yaxşı elədin. Lap yaxşı olar ki, mən öz məsləhətimlə deyirəm sənə. Yaxşı olar ki, ansambl heç ritmi saxlasın, dayanmasın. Çünki o ruh qalsın orada. Bax, birinci odur bu. İkinci, çox uzatma, girən. Bayat-ı İsfahanı çox uzatma. Kağız eləsən, bəs eləyir. Ümumiyyətlə, yerli yataqlı hər şey yaxşıydı, amma biraz tembrə, o şirinliyə, məlahətə fikir ver. Bir də oxu, indi ifa elədin o təsnifdə, tələsmə, girən. O, demirəm, ağır eləsən, ağır ifa eləyəsən, amma tələsmə, tələslik olmasın. Oldu, mən sənə 9 bal verirəm, sağ olur. Təşəkkür edirik. Mənsum müəllim, buyurun. Şahmarın çox yumuşaq, belə maraqlı səsi var, yəni dinləyicini yormur səsi. Və bugün də ifasını düzgün, repertuarı düz seçmişdi. Əlbəttə ki, onun ustadı Arif Babayevdir. Allah onun canını sağ eləsin ki, böyük bir ustadı var. Biraz sözləri çalış, düzgün tələffüzlər, yəni açıq. Başqa yer adım yoxdur sənə, onu veririm. Təşəkkür edirik. Sərdar müəllim, buyurun. Bizim hörmətli Nadir müəllim həmişə qeyd edir ki, xarici ölkələrdə milyonlarla tamaşaçı öz diqqətini bu muğam müsabiqəsinə yönəldir və gözəl ifalar gözləyirlər. Hələ bugün doğrudan da mənim dostum Türkiyədə Ankara şəhərində yaşayan Profesor Əflatun Nemətzadə bizim görkəmli opera rejissoru zəng eləmişdi və əvvəla bütün muğam müsabiqəsində iştirak edənlərə uğur arzuladı. Münsiflər heyətinə salam göndərdi. Eləcə də ifaçılarımız, ansamblımızın ifaçılarının hamısına salam göndərdi. Və ondan da sözündən hiss edirdim ki, o gözəl ifalar gözləyir. Mənə elə gəlir, bugün indi Şahmarın ifasını Əflatun bəy yəqin ki, eşidib, o da çox razıdır. Və belə ifaları həm bizdə, həm də xaricdə həmişə yüksək qiymətləndirəcək. On. Təşəkkür edirik. Arif müəllim, buyurun. Valla, tələbəm də daha neyliyim indi mən belə. Gərək onu verəndir və yaxşı olandır. Yaxşı da çox örgənir. Mən ondan çox razıyam. Çalışqandır. Mən də o. Təşəkkür edirik. 10 balla qiymətləndirdi Arif müəllim Şahmarın ifasını. Nadir müəllim, buyurun. 10 balla qiymətləndirdi Nadir müəllim də. Ümumilikdə Şahmar Hacıyev bugünkü ifasına görə 79 balla qiymətləndirilir sizi gözləmə otağına.